Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktyor Kamran Yunis ötən gün dünyasını dəyişən xalq artisti Azər Paşa Nemətovla bağlı paylaşım edib. Axşam Nüqtaz xəbər verir ki, onun o da öldü. İndi kim mən deyəcək. Bəlkə də belə yazmaqda haqsızam. Amma elə yaşayaq ki, rəhmət deyənlər çox olsun sözləri tənqid edilib. Yazılanlara reaksiya verən Kamran Yunis, mərhum xalq artisti Fuad Poladovun Akademik Milli Dram Teatrından getməsini xatırladaraq bunları əlavə edib. Fuad Poladovu teatrdan uzaqlaşdıran və ya son zərbə vurana mənim kitabımda sayğı yoxdur. Hələ teatrdan qovduğu həqiqi istedadlı gəncləri sadalamıram. İlham Hüseynov, Hikmət Rəhimov, Murad İsmail. Bu gənclər hərəsi bir teatrdır. Ustadınızdır, gidin yas tutun, mənim dəyərlər sistemim belədir. Qeyd edək ki, xalq artisti Azər Paşa Nemətov ötən gün 75 yaşında vəfat edib. O, Akademik Milli Dram Teatrının direktoru idi. Fuad Poladov teatrın direktoru ilə yaşadığı mübahisəyə görə oradan uzaqlaşmışdı.